Görüşüne gelmişem. Görüşüne gelmişem, ağlayım susum seni. Dur, öpüm başdaşından, bağrıma basım seni. Görüşüne gelmişem, kalbine su sepeceğim. Gelim o silah tutan ellerinden öpeceğim. Öpeceğim tarih yazan igidliğinden senin. Öpeceğim Şuşya doğru giden izine senin. Nece güzel bakırsan gözüne kurban senin. Şuşya doğru giden izine kurban senin. Füzuli zengilansan, Cebrail kubadlısan, dayanmışsan dağ kimi, Küllü Qarabağ kimi, müzeffer ordu kimi. Çok hürmetli Cenab Başçı, çok hürmetli Xətai rayonunun sakinleri, çok hürmetli şehit valideynleri, çok hürmetli bizim tesadüfen sağ kalan şehit gazilerimiz, çok hürmetli hanımlar ve cenablar. Biz bu günleri Azerbaycan devletçiliğinde, Azerbaycan tarihinde, Azerbaycan'ın misli görünmeyen tarihi bir günü yaşayırıq. Bu qələbə ve zafer bayramıdır. Şehit aileleri gözlerinin biriyle gülür, gözlerinin biriyle ağlayır. Bu təbiidir. Çünkü biz şipşirin balalarımızı kahraman kimi yetiştirip vətən uğrunda, yurd uğrunda, bizim müqəddəs dövlətçiliyimiz uğrunda onları cəbhəyə göndermişik. Onlar gedib şəhid olublar, vətəni xilas ediblər, mənfur düşmənlərdən təmizləyiblər. Bu Azerbaycan xalqının, Azerbaycan dövlətinin, Azerbaycan millətinin tarixi qələbəsidir. Ona göre qələbəsidir ki, son 30 ildə alnımızda yazılan qara ləkəni silmişik. İndi Qaf dağından da hündür biz məğrur Azerbaycan xalqı dünyanın her yerinden boylanır. Dünyanın her yerinden fəxrlə vətənimizə baxır. Anamız Azerbaycan Qarabağa qovuşub. Bu böyük bir bayramdır. Elbette burada muharebe etkisiz olmur. Bilirsiniz muharebeye giden balalarımız boyunlarına kefen doluyurlar. Ellerinde silah. Onlar düşünmürler atası hakkında, anası hakkında, valideyn hakkında, sevgili hakkında, evlat hakkında, dost hakkında, qohum hakkında düşünmürler. Onların bir amalı, bir arzusu var. Düşməni məhv eləmək, torpağı azad eləmək, düşmənin qanın tökmək, murdar düşməni torpaqlardan təmizləmək. Ona göre onlar ölümün gözünə qəhrəman kimi gedirlər. Bak hemen bu qəhrəmanlığın nəticəsidir ki, bizim güzel, o şipşirin balalarımız bak burada yatır. Onlar elə belə yatmır. Onlar dünyasını değişende, onlar iki meleğin kanadı üstünde behişte geliblər. Allah'ın huzurundadılar. Onlar yukarıdan bizi seyir edir, bizi görür. Bu ebediyyətdir. Bu müstəqil Azerbaycan devletinin beşer tarihinde en büyük tarihi qələbəsidir. Dünyanın yaranandan bu güne kadar Azerbaycan'da böyle qələbə olmuyor. Çünkü bu qarası kimi yaşayan, hiçbir devleti, millet olan ama devlet olmayan, tarih olmayan, şehir olmayan, yurdu olmayan bu qarası erməni gelip 18. ilde Rusya'nın köməyiyle bizim şehrimiz, müqəddəs İrəvan şehrimizde məskən salıblar. Veriblər onu. Görbagör Lenin Şamiyanı getirip koydu Bakıya. Dedi bütün buraların hamısını Ermənistan elə. Andraniklə birləşdilər. 1905-ci ildə qanımızı tökdülər. 18-ci ildə qanımızı tökdülər. 15-ci ildə qanımızı tökdülər. 20-ci ildə qanımızı tökdülər. 200 ildir bizim şipşirin gözəl balalarımız qətlə yetirilir. Terrorun qurbanı olur. Bunun səbəbi erməniləri müdafiə eləyən mənfur imperiyalardır. O imperiyalar rədd olub getməlidir. O imperiyadan sülmərəm olmaz. O mənim 200 ildir qanımı tökür. Balalarını qətlə yetirir. Balalarımın qanını içir. Erməni verib qabağa. Kızlarımızı, gelinlerimizi, kadınlarımızı 200 ildir iştika geçirdiler. Öldürürler, dersiz soyurlar. Müncür felaketten onlara tehkir edirlər.
Amma Azərbaycan xalqı ömründə bu mənfur erməninin bir qadınına, bir uşağına, bir qocasına güllə atmayıb. Azərbaycan xalqı qəhrəmancasına onların ordusu ilə döyüşüb, onları yer üzündən silib, onların leşini qoyub. Amma bu murdarlar əlinə fürsət düşən kimi bizim qızımızı, gəlinimizi, qadınlarımızı yesir eləyiblər. Bu tarixdir. Bunlar danışdı deyil. Mən danışsam gərək səhərə qədər o arxı sənədlərindən sizə danışam. Ona görə bu erməni ilə dost olmaq mümkün deyil. Onlarla necə dost olmaq olar ki, onlar bizim qanımızı içirlər. Ona görə mən bu zəfər münasibəti ilə təbrik edirəm bütün Azərbaycan xalqını, yer üzündə olan Azərbaycanları. Bunlar elə belə şəhid olmadılar. Gərilir zorlu bir yay, oxu fırlatmaq üçün. İnsan böyüyür beşikdə, məzarda yatmaq üçün. Qəhrəmanlar can verir, yurdu yaşatmaq üçün. Bunlar yurdu, vətəni yaşatmaq üçün şəhid olublar. Onların nuru şad olsun. Yerleri behişt olsun. Qəbirləri nurla olsun. Şəhid analar, ağlamayın, düzdür. Mən də ağlayıram, bizimkilər də ağlayır. Bizim göz yaşımız heç vaxtı qurumayacaq, heç vaxtı dayanmayacaq. Çünki biz canımızı, ürəyimizi, biz vətən uğrunda qurban vermişik. Bunları unutmaq mümkün deyil. Amma tarixlə barışmaq lazımdır ki, bu bizim bayramımızdır. Bu bizim qələbəmizdir. Bu Azərbaycan xalqının ucalığıdır. Cənab Prezident Heydər oğlu İlham Əliyev dünyanın bir nömrəli fatihidir. O fatih 5 ildə imperiyaların köməyi ilə alınan torpaqlarımızı 44 gündə geri qaytardı. Və necə qaytardı? Müzəffər ordumuzun, bizim qəhrəman əskərlərimizin, qəhrəman zabitlərimizin, generallarımızın gücü ilə. Düzdür. Bizə dəstək duran böyük Türk qardaşımız var. Pakistan qardaşımız var. Qalan hamısı bizim düşmənimizdir. Erməniyə xidmət eləyənlərdir. Amma burada bir məsələ var ki, bu döyüşən Azərbaycan əskəri idi. Vuruşan Azərbaycan zabitləri idi. Vuruşan Azərbaycanın komandirləri idi qabaqda gedənlər. 500'den yukarı komandirlərimiz şəhid olub. Nəyə görə? Onlar heç vaxt orduya demiblər ki, irəli. Onlar deyiblər ardınca. Ona görə onlar qabaqda birinci şəhid olub komandirlər. Mən belə millətin, belə xalqın bu gözəl gündə bütün dünyanın həsrətlə baxdığı bu qələbəmizə mən baş əyirəm. Bu qələbəmizi yaradan böyük prezidentimiz Ali Başkomandan və onun müzəffər ordusu qarşısında baş əyirəm. Eşq olsun bu qəhrəmanlığa, bu böyük bir simfoniyadır. Eşq olsun bizim fatihimizə. Sənin kimi fatihi zaman yetirməz bir də. Sənin kimi fatihi zaman yetirməz bir də. Haqq ədalət sarısı, tarix yazan sərkərdə. Səndən ilham güc alır, zabit, əskər, səngərdə. Hər vəsul meydanında qələbə salan adam. Tarix yazan sərkərdə, Cənab Ali Başkomandan. Düşmənimiz baş əydi, sən and içən bayrağa. Sənin azad etdiyin hər bir qarış torpağa. Vətən anamız Azərbaycan qovuşdu Qarabağa. Qalmayacaq qısassız bir damla tökülən qan. Tarix yazan sərkərdə, Cənab Ali Başkomandan. Getdiyin bu şanlı yol ulu öndər yoludur. Sənin ordun müzəffər, sənin xalqın uludur. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Arzun əməlin budur. Milyon dodaqdan səslənir xeyir duan. Milyon ağızdan səslənir xeyir duan. Tarix yazan sərkərdə, Cənab Ali Başkomandan. Sən zəfər meydanında heç vaxt tək deyilsən. Sən zəfər meydanında heç vaxt tək deyilsən. Sənin Türk qardaşın var. Sənin Erdoğan'ın var. Xanım Mehriban kimi könül can sirdaşın var. Bircə əmrin sözünlə ordum ayağa durar. Bircə əmrin sözünlə xalqım ayağa durar. Səninlə Azərbaycan bir ürəkdə iki can. Tarix yazan sərkərdə,
Cenab-ı Ali Başkomandan, zaferin mübarek, Cenab-ı Ali Başkomandan. Nifrete çevrildi bakışlarınız, kanlı seçilerden akışlarınız, güllere gark olmuş baştaşlarınız, namusun gayretin taşı şehitler. Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köçüp yüreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehitler? Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köçüp yüreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehitler? Unutmak olar mı sizi şehitler? Yerdi köksünüzü namert güllesi, dondu dininize vatan nağmesi.